Türkiyədə yaşamaq və ya işləmək. Hazırda bu arzuda olan minlərlə insan var, amma hər şey kənardan göründüyü kimi asan deyil. Yəni, İstanbul eşqinə ev eşini tərk edərək Türkiyəyə gələn və rahatlığı məhz burada tapanların xoşbəxt hekayəti çox vaxt seriallarda olur. Hazırda müxtəlif səbəblərdən Türkiyədə milyonlarla miqrant məskunlaşıb. Suriyalı qaçqınlar və qanuni şəkildə qeydiyyata düşən miqrantlarla yanaşı bu ölkədə həm də qeyri-legal yaşayan əcnəbilər çoxdur. Bu sırada azərbaycanlılar da var. İndiyədək qeydiyyata düşə bilməyən və bu səbəbdən bir çox hüquqlardan məhrum olan soydaşlarımızın problemi həllini tapmaq üzrədir. Belə ki, iki ölkə arasında uzun zamandır davam edən danışıqlardan sonra həmin insanların sənədlərinin hazırlanması istiqamətində işlər görülür. Türkiyə müxbirimiz Ramin Hüseynov qardaş ölkədə qanunsuz yaşayan azərbaycanlılarla görüşüb, onların indiyə qədər nə kimi problemlərlə qarşılaşdıqları ilə maraqlanıb. Ötən əsrin 90-cı illərində Türkiyəyə köçən bu insanların sənədlərinin etibarlılıq müddəti bitdiyi üçün onlar bu ölkədə bir çox hüquqlardan məhrum olublar. Azərbaycan vətəndaşlığını itirən və Türkiyə vətəndaşlığı ala bilməyən bu şəxslər etibarsız sənədlərlə yaşayırlar. Sənədim olsa, oturma iznim olsa, çalışma iznim olsa, mən burada təbii ki, hansısa bir işdə işləyəcəm, çalışacağım. Heç mənə ehtiyacım da olmayacaq ki, məsələn, kiməsə, nəyəsə, düzdürmü? Mənim uşağım var, iki uşağım var, onların hal-hazırda sənəti yoxdur. Heç onları boş verin, mənim özümün zaksı yoxdur. Onlar eyni zamanda iş müqaviləsi və bank əməliyyatlarını yerinə yetirə, nikah qeydiyyatı, tibbi və hüquqi yardım ala bilmirlər. Həmçinin bir çoxları pensiya yaşına çatsa da, təqaüd ala bilmir. Hər hansı hadisə baş verdikdə isə polisə şikayət etməkdən belə çəkinirlər. Bu isə onların problemlərini daha da çoxaldır. Yoldaşım buradadır, məktəbim müəllimə işləyir. 5 ildir buradayım, indi getməliyəm, zəksim olmayıb. Sənətlərim hamısı hazırdır, gedəmirəm. Niyə? Sənətim var bu dəqiqə. Amma işimdən dolayı gedəmirəm. Türkiyədə yaşayan azərbaycanlılar şəxsiyyətlərini təsdiq edən sənədə sahib olmadıqları üçün onların uşaqları da bir çox hüquqlardan məhrum olublar. Elə mövcud problemdən ən çox əziyyət çəkənlər də vətəndaşlığı təsdiq edilməyən uşaqlardır. Bu onları təhsil almaq hüququndan belə məhrum edir. 1990-cı illərdə Türkiyəyə köç etmiş bu insanların birgə nigahından dünyaya gələn uşaqların doğum zamanı xəstəxanadan verilmiş sağlamlıq haqqında şəhadətnamədən başqa heç bir sənədi yoxdur və bu səbəbdən də nə Azərbaycan, nə də Türkiyə tərəfi onların vətəndaşlıq faktını qeydə almayıb. Uşaqların təhsil problemi bizi çox narahat edir. Elə ailələr var ki, burada uşaqlar oxuma, yazma bilmirlər və bu da birbaşa olaraq sənəd problemi ilə bağlıdır. Bizim burada Azərbaycan vətəndaşlarının oturma izni yoxdur, %80-in %90-ını. Bu oturma izni olmadığından dolayı bu uşaqların məktəbə qoyulduğu zaman təhsilatı olmur, sığortası kasıqanaya yetdiyi zaman sığortası olmur. Xatırladaq ki, Azərbaycanın Diasporla İş Üzrə Dövlət Komitəsi Türkiyədə müvafiq sənədləri olmadan, qeydiyyata düşmədən yaşayan azərbaycanlılara kömək etmək üçün qardaş ölkənin aidiyyatı dövlət orqanları ilə birgə fəaliyyət göstərir. Bu məqsədlə işçi qrupu da yaradılıb. Ötən müddətdə komitə İstanbulda kompakt halda yaşayan azərbaycanlılarla görüşüb, ilkin siyahlar tərtib edilib. Bu siyahlar Azərbaycanın müvafiq dövlət orqanlarına təqdim edilib və onlardan bir qisminin vətəndaşlığı təsdiqlənib. Vətəndaşlığı təsdiq edilməyən soydaşlarımıza gəldikdə isə Türkiyədə qanunsuz məskunlaşmış soydaşlarımızdan pilot layihə kimi 10 nəfəri seçilmiş və Türkiyənin müvafiq orqanına təqdim edilmişdir. Və onların müvafiq sənədlərinin təqdim olunması ilə bağlı artıq Azərbaycan Respublikası İstanbul şəhərindəki baş konsulluğu fəaliyyətə başlayaraq onlarla birbaşa əlaqə saxlanılmış və yaxın vaxtlarda Türkiyənin miqrasiya idarəsi tərəfindən onlara oturum icazələrinin verilməsinə başlanılacaqdır. Qanunvericiliyə görə Türkiyədə qeyri-legal yaşayan insanlar Türkiyəni tərk edib və bir daha geri döndükdə rəsmi sənədləşmə qaydalarından keçərək ölkədəki fəaliyyət və yaşayışlarını davam etdirə bilərlər. Lakin bu qism insanlar Türkiyəni tərk edərkən ölkədə sənədsiz yaşadıqları müddətdən asılı olaraq cərimə ödəməli olurlar. Və bu müddət nə qədər uzundursa, buna müvafiq olaraq cərimənin həcmi də artır. Türkiyədə yaşayan azərbaycanlılar da dəfələrlə bu problemlə üzləşdiklərindən onların yeganə istəyi ölkəni tərk edərkən ödəyəcəkləri cərimələrin ləğv edilməsidir. Ümumiyyətlə, Türkiyəyə gələn xarici vətəndaşların giriş-çıxışı arasında böyük fərq var. Son 2 ilin statistikasına görə ölkəyə 271 milyon 232 min 722 nəfər əcnəbi gəlib. Amma ölkədən çıxan xaricilərin ümumi sayı 266 milyon 702 min 209 nəfər olub. 4,5 milyona yaxın xarici vətəndaş Türkiyədə, belə demək mümkündürsə, yoxa çıxıb.